Bir neçə testin izahına baxaq. Hansı sözün tələffüzü zamanı n samiti deyilmir? Dönmək sözü dönmək kimi tələffüz olunur. Anlamaq, anlamaq kimi. Burada l, n-ya keçir, q, x-ya keçir. Odunluq kimi burada belə tələffüz olunacaq. Cəsarətlə, cəsarətlə. Burada a uzanır, l, n-ya keçir, bir n artır. Özümlə belə tələffüz olunacaq. N samiti deyilmir deyəndə burada dönməkdə n, n m-ya keçir. Yəni burada dönmək kimi tələffüz olunur. Ona görə cavab A variantıdır. Sonra hansı bənddə yalnız qrammatik mənası olan sözlər verilmişdi? Hansı bənddə qrammatik mənası olan sözlər yalnız köməkçi nitqisələri ola bilər, şəkilçilər ola bilər. Əsas nitqisələrin həm qrammatik, həm leksik mənası var. Burada dağ sözü var, sonra zaman zərfi də ola bilər. Şirin var, xeyli, mən var. Sonra xeyir, buradakı xeyir şərin əksidir. Amma xeyir olsaydı, hə, bu ədat olardı. Cavab burada B variantıdır. Lakin, bağlayıcı, əgər, bağlayıcı, hətta bağlayıcı. Hansı nümunədə çox mənalı söz işlənmişdi? İstənilən bir sözün bir dənə də olsun məcazi mənası varsa, həmin söz çox mənalı sözdür. Qonur ayı, ayın işığı, həqiqi mənadır. Bəyaz boya, qapını boyamaq, amonim sözdür. Darağın dişi, məcazidir. Uşağın dişi, həqiqidir. Quşun dili, insanın dili, həqiqidir. Uşağın topu, topun cümləsi, amonim sözdür. Düzgün variantı müəyyən edin. Astana, qapının ağzı. Fauna, bitkilər aləmi. Bu fauna deyil, bitkilər aləmi. Floradır, bitkilər aləmi. Eksponat, sərgi, muzey, yox. Sərgidə, muzeydə sərgilənən nəsə. Göyərtə, o göyərtidir, o otağa ağac yarpaq mənasında. İftira, icad kəşdir, ixtiradır, icad kəşf. O iftira şər böhtandır. Astana, hə, qapının ağzıdır. Burada cavab A variantıdır. Ön şəkilçili işlənən sözlər cərgəsini müəyyən edin. Na, xış ön şəkilçili deyil, anormal ön şəkilçidir. Qeyri mümkün, namus, bunlar yox. La məkan, yəni namusda yoxdur. La məkan var, ön şəkilçidir, müşahidədə yoxdur. La qeyddə var, la qeyd. Na, insafda var. Cavab D variantıdır. Nasir yazıcıdır, nadinçdə var. Hansı sıradakı sözlərə ön şəkilçi artırıla bilər? Ön şəkilçilər alınma şəkilçilərdir. Əsasən artırılır alınma sözlərə. Bizim milli sözlərimizdən olan sözlərimizdən dinç, təmiz və kişi sözləridir ki, bunlara da şəkilçi, nadinç, natəmiz, nakişi. Orada şəkilçi alınma olacaq, sözün özü milli olur. Natəmiz, nakişi, bisavad. Burada bunlara artırıla bilir. Bisavad, savadsız, nakişi, natəmiz, təmiz olmayan. Hansı cərgədə bir sözün müxtəlif formaları verilmişdir? Yəni, sözə ancaq qrammatik şəkilçilər artırmaqla sözün formaları dəyişilib. Ağaclar, ağacdan, ağacın. Elə A variantıdır. Susuz, sulu, sudakı. Bunlar leksikdir və eyni köklüdür. Güllük, gülüş, gülünç. Sıxmaqdan sıxıntı, sıxmaqdan sıxlaşmaq, sıx sifətindən sıxlıq ismi. Ovdan ovlaq, ovmaqdan ovuntu, ovdan ovcu. Dalaşqanlıq isminin kök və şəkilçi ayırın. Dalamaqdan dalaşmaq, dalaşmaqdan dalaşqan, dalaşqandan dalaşqanlıq. Sözün kökü feildir, yaranıb dalaşqan sifətindən olub isim. Hansı söz digərləri ilə eyni kökü deyil?
Eyni kökü sözlərdə birinci söz düzəltmə olmalıdır. Düzəltmə. İkinci kökləri eyni mənanı verməlidir. Eyni məna. Bağça sözü düzəltmədir. Bağban sözü düzəltmədir. Bağ, bağçı, bağçılıq. Bağ, bağlı. Bağ, bağlamaq. Aha, burada bağlı, bağatlı mənasında, hə, bağça, bağban, bağçılıq eyni köklüdür, hamısı düzəltmədir. Amma bağlamaq sözündəki ip, bağ mənasındadır. Sözün özü düzəltmə olsa da, digərlərindən kök mənası eyni deyil. Yəni, bunlarda meyvə bağıdır, buradakı ip bağıdır. Ona görə olmur. Eyni kökü sözlər cərgəsini müəyyənləşdirin. Az, azalmaq, azmaqdan azğın. Buradakı saydı, buradakı azmaq feilidir. Sıxmaqdan sıxıntı, sıxmaqdan sıxlaş. Yəni burada sıxlaş, yaxşılaş, pisləş bu sıxmaq feili deyil. Şəkilçi artırılır adlara. Yaxşılaş, pisləş, gözəlləş. Bunun kökü sıxmaq feilidir, bunun kökü sıx sifətidir. Eyni kökü deyil. Əldən ələmək, ələməkdən ələk, ələk də qramatik. Əl, cək, in. Yəni, eyni kökü sözlərdir, kökdən sonra, yəni düzələndən sonra söz, qramatik şəkilci nə qədər istəyirsən, artıra bilərsən. Sadəcə qramatiklə eyni kökülü yaranmır. Bunun da kökü əl ismidir, bunun da kökü əl ismidir. Bunlarda da, bunda da leksik şəkilçi var, bunda da söz düzəltmədir ilə cavab C variantıdır. Məktəblər, məktəbdəki bu sadə sözdür. Əydən əyləncə olmur, əylənməkdən əyləncə. Burada əyməkdən əyləc, bu başqa bir mənadır. Olmadı. Hansı cümlədə yönlü halda olan isim var? Yönlü hal olmalıdır, isim olmalıdır. Sizə yazda, qışda birdir. Burada yönlü hal var, amma əvəzin üzərindədir. Olduğu yerdən asta-asta çıxdı, burada zərfdir. Kaş o bütün işlərini vaxtında görə, kaş görə, arzu şəklində olan feildir. Sənə görə deyirəm, qal burada. Sənə görə. Sənə burada yönlü halda işlənmiş əvəzlikdir. Usta yeni bizə, ayaqqabı bizindən söhbət gedir. Biz isimdir, bizə yönlü haldır. Ona görə cavab Y variantıdır. Hansı cümlədə dandən çıxışı halın şəkilçisidir? Ucadan necə danışmaq zərfdir? Qəfildən necə zərfdir? O bu sözləri ürəkdən necə deyirdi zərfdir? Mən onu çoxdan gözləyirəm, nə zaman zərfdir? 5 sayının üzərində dən çıxışı hal şəkilçisi işlənib. Cavab Y variantıdır. Üzərində rəqəm qoyulmuş hansı sözü cümlədən çıxarsaq, sifət adi dərəcədə olar. Yeni alınan bahalı gödəkçənin rəngi çox yaxşı idi. Çox burada ədatdır. Və çoxaltma dərəcəsini düzəldən, yəni düzəldir, sifətin qarşısında işlənir. Yaxşı da sifətdir. Necə idi? Çox yaxşı idi. Çoxaldıb. Çoxu çıxarsaq, yaxşı qalacaq bu formada adi. Adi hala keçmiş olacaq, adi dərəcə. Ona görə cavab 5-ci söz. Nümunələrdən hansı çoxaltma dərəcəsində olan sifətdir? Dəryaca, dərya qədər. Burada ca qoşmadır. Dəvəcə, dəvə qədər. Burada cə qoşmadır. Quruluşca, quruluşca, quruluşuna görə növləri. Burada cə qoşmadır. Ehmalca düşdü. Necə düşdü ehmalca? Orada zərf düzəldib. Körpəcə. Buradakı cə ədatdır. Həm də ki, körpəcə sifət istəyir bizdən. Hansı dərəcə, çoxaltma dərəcəsində sifət? Körpəcədir. Ehmalca, buradakı ehmal, məsələn, ehmalca düşdü. Ehmalca düşdü, ehmal düşdü. Yox, elə burada zərfdir söz. Cavab orada olacaq C variantı. Adi dərəcədədir. Ala bula adidir. Ala yarımçıq azaltmadır. Zorbaca çoxaltmadır. Qarayanız azaltmadır. Zilqara çoxaltmadır. Alabula
adi dərəcədə olan sifətdir. Aha, bu qədər.